Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, əgər onun gedişi ilə ölkənin bütün təhlükəsizlik problemləri həll olunacaqsa, o hakimiyyəti tərk edə bilər. Bəli, o bunu parlamentdə hökumət saatında çıxışı zamanı qeyd edib. Baş nazir vurğulayıb ki, müxalifəçi deputatın sualını cavablandırarkən belə bir detal da xatırladıb ki, əgər o hakimiyyətdən getsə, müxalifət çağırışçıların öhdəsindən gəlməkdə iştirak etmək istəyirsə, buna heç kim mane olmayacaq. Bəli, belə görünür ki, Paşinyan bugünkü açıqlamalarında artıq hakimiyyətlə bağlı gələcək planlarını da bir növ irəli sürməyə davam edir.